seçkiye katılan, katılmayan insanda çok güzel anlayır ki, tam yani bugünler seçkiye elan eden siyasi partilerde özleri de kabul edirlər, dərk edirlər ki, bu seçkilərdə hakimiyyət 100% tam nəzarət edəcəkdir. Kimə imkan yaradacaqsa, ya da ki, neçə yer verəcəksə, o insanlar da o yerlərdə deməli, dolacaqdır. Və tutaq ki, müxalifət partiyaları deyəndə ki, bəs necə biz yalnız gərək parlamentə düşək və düşəndən sonra biz hansısa dəyişikliyə nail ola bilərik. Bunu deyəndə eyni zamanda bu insanlar dərk edirlər ki, deməli bu parlamentə düşmək, bəlkə də düşəndən sonra güyək ki, nəyisə dəyişmək. Amma ki, bunlar düşməyi də anlayırlar ki, gərək bu düşmək üçün Mehriban Əliyeva və onun komandası səni bu siyahıya qələmini götürsün, yazsın sənin adını. Sənin adını yazmalıdır ki, bax, bu adam bu partiyadan bu adamı deməli Məzəri Pənaxova siyahıya göndərəndə bu adamın adını yazır. Və biz Azərbaycan hakimiyyəti o qədər sədəlib düşünməməliyik. Yəni, bunlar sənin adını Mehriban Əliyeva və onun komandası bu Məzəri Pənaxova gedən siyahıya təsdiq edirsə, bu əmin olmalıdır ki, sən bu parlamentə düşəndən sonra siyasi hakimiyyətinin bütün tapşırıqlarını yerinə yetirəsin. Ola bilsin ki, bir balaca fon dəyişsin. Tutaq ki, əvvəllər ümumiyyətlə parlamentdə tam sükut olan deputatlara üstünlük verirlər. Ola bilsin ki, indi güya ki, görüntü yaratmaq üçün bir sıra parlamentdə qəbul olunan deputatlara imkan veriləcək ki, hansısa belə cüzi şəkildə tənqidi fikirlərdə söyləsin. Bax, onsuz da bu günləri artıq rəsmi dövlət kanallarında belə idarə edilən deməli, kritika qəbul olunan səviyyədə bu artıq hakimiyyət məcburdur. Bunu heç olmasa qəbul etsin ki, lap biyabır olmasın. Ona görə bunlar səhnəni uduzublar, mediyada uduzublar. Bugünləri heç kəs onların kanallarına baxmır və artıq bunlar Əli Həsənov belə məcbur oldu onun nəzarətində olan kanallara hakimiyyətin tutatlarını, hakimiyyətin trollarını bu kanallara gətirir və güya ki, hansısa tənqidi fikirlər söyləsin. Və tənqidi fikirlər Azərbaycanın bir dənə məhdudiyyət var. Sən istəyirsən Hədir Əcabı tənqid elə yenə, ya tutaq ki, mənasız bir icra hakimiyyətin, bələdiyyəni tənqid elə. Bir dənə siyasi hakimiyyətə əl dəymirsən, Mehriban Əliyevə, İlham Əliyevə sən tənqid eləmirsən, o böyləri kimi istəyirsən, bunlara yaxın olmayan, ümumiyyətlə mənasız olan siyasi müxalifət sabahları parlamentə gəlir, deyir ki, tutaq ki, Lənkəran rayonunda icra hakimiyyətin başçısı 3 dənə qəsrində dikib, bu düzgün deyil. O, bu deyil, hamı da bəziləri də düşünür, tənqid elədi. Amma bu siyasi hakimiyyət üçün bu lazımdır əslində. Və çox güman ki, elə belə də parlament müəyyən etmək istəyirlər ki, hə, tənqid elə gəlir, amma birinci şəxslərə, xüsusən də hakim ailəyə sən toxunmursan, bunun əvəzinə səni bu siyahıya daxil edir. Yəni, bu heç kəsə, heç kəs bu günlər artıq insanlar hər şeyi çox gözəl anlayırlar. Biz əvvəllər o 3 il, 5 il, 10 il bundan qabaq bu nağıllar keçərli idi. Bu günlər bu nağıllara ilk növbədə xalq inanmır. Baxın sosial şəbəkələrə. Baxın sosial şəbəkələrə. Bu yoxdur. O ikinci məsələ. Tutaq ki, bəziləri deyirlər ki, biz bunu tanımaq üçün, təcrübə yığmaq üçün, siyasi partiya üçün axı belə ehtiyac yoxdur. Bu günlər sosial şəbəkələrdə sən daha özünü tanıda bilərsən. Amma eyni zamanda, Sevinç xanım, hesab edirəm ki, bax, bu gənc bizim, bu gənc liderlərə, tanınmış bloggerlərə, bəlkə onlar üçün, hesab edirəm ki, bax, İlkin bəy çıxış elədi, onlar üçün bu bir təcrübə də ola bilər, sınaq da ola bilər və eyni zamanda bir, necə deyirlər, belə bir şansın
sınav için olan. Arif Əli, mən sizə bu sualı vermək istəyirəm. Yəni, yanvar ayına aşpa hazırlaşır. Yəni, Azərbaycanda siyasi məhbuslarla bağlı vəziyyətə dair səs verməyə. Mən əsla şübhə etmirəm ki, İlham Əliyev hakimiyyəti də buna hazırlaşır. Çünki onun tüstüsü 2012-də, 2013-cü çox möhkəm çıxdı və küri diplomatiyası, məmurların ələ alınması, korrupsiya, böyük korrupsiya, kiçik korrupsiya, nə bilim, hədiyyələr, boyunbağlar, milyonlar, QHT-lərin yaradılması, pulunların oraya köçürülməsi və s. və ilaxır. Xəbəriniz varmı? İndi yanvarın 27-sinə hazırlıq necə gedir? Yenidən təkrar olunurmu? Hər halda Azərbaycanda iqtidar dəyişməyib. Hətta Aşbadakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidov belə dəyişməmişdi və deyilənə görə yeni siyahıda da onun adı vardır. Sevinç xanım, hesab edirəm ki, bu sessiyada əlbəttə ki, Azərbaycan hakimiyyəti, bax bu siyasi məhbusların olması və digər məsələ, amma ən çox Azərbaycan hakimiyyətini narahat edən məsələ bu sessiyada Malta işinin faktiki olaraq indi ən qızışan mərhələdə. Çox güman ki, yeni ilə kimi, yəni bu ilin sonuna kimi artıq Malta hökuməti də istifaya gedəcək. Yəni cəmiyyətdə çox ciddi təziqlər var. Avropa Birliyi Nazirlər Komitəsi artıq Malta baş nazirinə istifaya çıxmasını tezləşdirilməsini tövsiyə edirdi və artıq bildirirdi ki, Muscat'ın Avropa İttifaqı ölkə rəhbərlərinin toplantılarına gəlməyi qəbul edilməzdir və xoşa gəlməz kimi bildirilir və artıq Maltada çox ciddi proseslər gedir. Artıq bilirsiniz ki, baş nazirin administrasiyanın rəhbəri, nazirlər və artıq cəmiyyət gündə təziqlər artır. Eyni zamanda yeni faktlar üzrə çıxır. O cümlədən Azərbaycanla bağlantılar, tutaq ki, biz yalnız bank səviyyəsində banklar köçürülmə Pilatus bank məsələsində idi. Bu günləri artıq burada daha ciddi kriminal əlaqələrin mövcudluğu. Kriminal əlaqələrin o səviyyədəki, yəni bu Dafna Qalitsiyanın qətlə yetirilməsi sifarişin Azərbaycan pulu ilə həyata keçirilməsi məsələsi və ola bilsin ki, bu killerlərin, yəni bu killerə pul verməkdə bunun sifariş edən şəxs, yəni bu şəxs, bu Yorgin Fenik, bu Yorgin Fenikin Azərbaycan, faktiki Azərbaycan şirkətinə rəhbərlik etdiyi, bu şirkətin gələn pullar, bu şirkətin arxasında duran Sokar şirkətinin olması, eyni zamanda bu tender udan şirkətin Malta şirkətinə, amma ki Sokardan alan şirkət mən günlər əlimin altında yoxdur. O Ergen hansısa belə bir şirkət, qaz şirkətidir. Elektroqaz şirkətidir. O da Malta şirkəti. Amma ki məlum olur ki, bu şirkət Sokar'ın şirkətidir. Malta'da qeydiyyatdan keçmiş şirkətdir. Və bu şirkət Sokar'dan bir qiymətlə deməli qazı alıb Malta hökumətinə 30-40% daha bahalı qiymətlə satıbdır və burada 1 milyard pulun oğurlanması, Malta büdcəsinin oğurlanmasından söhbət gedir və artıq Maltanın baş nazirinin yalnız istifaya getmək məsələsi deyil, onun cinayət işinə cəlb edilməsi məsələsi var. Ona görə mən isə bilirəm ki, bu yanvar sessiyası Azərbaycan hakimiyyəti üçün bu Malta işi ilə bağlı olacaqdır və baş ağrısı daha çox seçkilərlə bağlı deyil, daha çox deməli bu Malta işi ilə. Bu dalga gündən günə yaxınlaşır, biz bu dalğanı görürük. Daxı ki, yadınıza da Pilatus Bank'da bank bağlananda orada aktivində 300 milyon puldan gedirdi. O 300 milyon dolar puldan gedirdi. Amma məlum olur ki, bu aktivdə 300 milyon pulun olmasına baxmayaraq, bu bankdan milyardlarla pullar köçürülübdür. Azərbaycan, Virgin Adaları, Birləşmiş Ərəb Əmirlikləri arasında milyardlarla. Yəni, bunun bankda hesabların olması bu kiçik bir məsələdir. Çirkli pulların yuyulması həcmindən söhbət gedir. Bu bank yalnız bank fəaliyyəti kimi fəaliyyət göstərmidir. Bu pulların, çirkli pulların yuma bir kanalı kimi gedirdir. Ona görə özə burada yalnız Birləşmiş Ərəb Əmirliklərinin pullarından deyil, İranın
bu Sepah, yani İran təhlükəsizlik xidmətlərinin, İranın bu mühafizəkarlar necə deyək, korpusunun pullarının yulmasından söhbət gedir. Ona görə də burada həm də Amerika kəşfiyyatı, Amerika maliyyə kəşfiyyatı da bu işdə cəlb olunub da. Avropa Birliyinin bu korrupsiya qarşı strukturları var, bank kəşfiyyatının. Ona görə mən isə bilirəm ki, Azərbaycan hakimiyyəti üçün bu sessiyada sessiya Malta sessiyası olacaqdır. Və artıq bu məsələdə bağlantılar, cinayətlə bağlantılar. Burada yalnız əvvəllər Kürt diplomatiyası burada korrupsiya hal-hala. Amma burada qətl məsələsi, yəni ki, ölkənin, ölkə rəhbərliyinin digər ölkədə məşhur, bu daha ciddi və bu sanksiyalar üçün yol açan bir mərhələdir və biz bilirik ki, Avropa Birliyi Magnitski siyasının hazırlaması ilə bağlı, Magnitski siyasına oxşar bir siyasının hazırlaması ilə bağlı işlərə başlayıbdır və burada biz də, vətəndaş cəmiyyəti də, biz hamımız daha fəal olmalıyıq ki, Azərbaycan diqqətdən yayılmasın və bu bütün məsələlər öz bu siyahıda hazırlanan mərhələdə bu Azərbaycan adı olsun və mütləq də olacaq. Ona görə qətl məsələsi bütün Malta mətbuatı bundan yazır. Malta, deməli, Qalitsiya, Dafna Qalitsiyanın oğlu Matthew Avropa Şurasında bəyan edib ki, bütün yollar, bütün istiqamətlər Azərbaycan aparır. Anasının qətli ilə bağlı. Malta istintaqı buna, bu qaynayətə gəlir. Bugünlər həqiqətən də Maltada ən tanınan ölkə Azərbaycandır. Ona görə ki, ölkənin ən tanınmış jurnalistinin qətlində Azərbaycan hakimiyyətinin əli olduğu şübhələri gündən-günə möhkəmlənir.